İkinci məsələ Əhlüsünnə və cəmaatın mənhəcidir, metodudur. Yəni məsələlərdən istifadə etmək, dəlillərdən istifadə etmək metodu. Mənhəc nədir və mənhəcin əhəmiyyəti nədir? Mənhəcin nə qədər əhəmiyyəti var? Niyə görə mənhəc bu qədər mühümdür? Mənhəcin tərifi odur ki, mənhəc lüğətdə açıq aydın yola deyilir. Açıq aydın yola və sünnəyə deyilir. İslahi mənada mənhəc o şeyə deyilir ki, elm tələbəsinin əqidə məsələləri ispat etməkdə tutduğu yola mənhəc deyilir. Yəni dini məsələləri ispat etməkdə tutub getdiyi yol nədir? Mənhəcdir. Dini məsələləri ispat etməkdə elm tələbəsinin üzərində tutub getdiyi yol nədir? Mənhəc deyilir. Misal üçün, bizə Allaha iman gətirmək əmr olunub. Bu nədir? Etiqaddır. Bizi bu imana aparıb çıxardan yola isə mənhəc deyilir. Mənhəcin əhəmiyyəti o qədər böyükdür ki, yəni mənhəcdə ixtilaf eləmək Əhlüsünnə və cəmaatı, yəni İslam ümmətini 73 firqəyə bölünməsinə əsas səbəbdir. Ən birinci və ən böyük səbəb İslam ümmətinin 73 firqəyə bölünməsi, o da mənhəc üzərində olan ixtilafdan doğub. Yəni dini məsələləri ispat etməkdə tutduqları yoldan doğub. Keçən dərsimizdə gördük ki, hamı Qur'anı qəbul edir. Hamı sünnəni qəbul edir. Və bununla yanaşı görürsən ki, yəni, ixtilaf var. 73 qola bölünür. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Sətəftərqu ümməti alə 73 firqə. Ümmətim 73 firqəyə bölünəcək. Və əgər hamısı Qur'anla gedirsə, hamısı sünni ilə gedirsə, niyə görə bunlar 73 firqəyə bölünür? Hər kəs Qurandan dəlil gətirir. Hər kəs sünnədən dəlil gətirir. Hətta bidət əhli belə Quran və sünnədən dəlil gətirir. Yəni, başa düşün ki, mənhəz o qədər əhəmiyyətli şeydir ki, yəni ümmətin 73 qola bölünməsində, firqiyə bölünməsində əsas səbəb mənhəcdə olma, mənhəcdə olan ixtilaflarıdır. Əhlüsünnə və cəmaatın özünə xas mənhəc var. Qurandan dəlillərin istifadə etməkdə bidət əhlinin özünə xas mənhəci var. Quran və sünnədən olan dəlilləri istifadə etməkdə. Yəni, deməli, əhəmiyyəti nədir mənhəcin? Sual gəlsə ki, mənhəcin əhəmiyyəti nədir? Cavab olur ki, yəni, ümmətin 73 qola bölünməsinin əsas səbəbi nədir? Mənhəcdə olan ixtilafdır. Və kim hər hansı bir mənhəcə özünü nisbət eləyərsə, onlardan olar. Kim Əhlüsünnə və cəmaatın mənhəcində olarsa, mənhəci üzərində gedərsə, bəzi dini məsələlərdə xata etsə belə o Əhlüsünnə və cəmaatdan olar. Və bəzi firqələrin Əhlüsünnə və cəmaata bəzi məsələlərdə müvafiq olması onu Əhlüsünnə və cəmaatdan etmir. Əhlüsünnə və cəmaata bəzi məsələlərdə müvafiq olsa belə. Deməli, qardaşlar, kim bir mənhəc tutarsa, həmin mənhəcə nisbət olunar. İnsanın mənhəcinə baxılır birinci. Onun mənhəci Əhlüsünnə və cəmaatdır, yoxsa yox. Çünki ixtilaf nəydədir? Mənhəcdədir. Əsas səbəb mənhəcdir. Amma ümmətin sıravilərinə gəldik deyəksə, sıravi insanlar, müsəlmanlar alimlərinə tabidir. Kimi təqdid eləyərsə, ona nisbət olunar. Əsl odur ki, yəni, müsəlmanların sıraviləri Əhlüsünnə və cəmaatdır. Yalnız kim özünü Əhlüsünnə və cəmaatdan çıxardırsa, biz onu çıxardaraq. Kim desə ki, mən maturidiyəm, deyirəm maturidir. Kim desə ki, mən sufiyəm, deyirəm sufidir. Kim desə ki, mən şiyəm, şiyədir, bidətçidir. Kim desə ki, mən aşariyəm, deyirik ki, aşaridir.
Kim bir minhəcə nisbət olunarsa onlandır. Sıravi olsa belə. Kim desə ki, mən sufiyam, o sufidir. Çünki insanlar öz alimlərinə tabedir.